Sağlam kızlar bugünlerden dansacak. Mama dağılmayacak. Mama meli çekecek. Ne danışacağız? Ay saçım. Ay var istiyorum. Ne danışacağız? Sizin adınızı öğrendim. Ne? Sizin adınızı öğrendim. Neden onların adları? Şeyne Halif, Sultan Halif. Yani başka sultan. Aha. Merve Halif, yani başka. Adındayım. Benim 4 yaşım önünde Merve. Neyse, yaxşı. Sio, qoy mama danışsın. Mən danışmalıyam. Bak, bir tane bir şey diyeyim. Qoymursan Merve, qoymursan. Bir tane bir şey diyeceğim. De. Daha bir şey diyeceğim. Siz məni sevirsiniz, yoksa mamanı mı? Elbette məni. Məni? Mən uşaqam. Ay Allah, məni sevsinlər də, qoy mən duşaqam da. Oy, o sən böyümsən. Mənə baxın. Hadi get buradan, danışıram mən. Sakit ol, sio. Mən danışacağım. Ay saçım, saçım. Sio, sən get o bir otağa. Mərvə, qoy danışım da. 2 saatdir paltar geyinirəm, soyunuram, kosmetika çəkirəm ki. Gələk kosmetika çəkməyəcəm dizi. Bir dənə gözümə tuş çək. Qıdırlama. Tuş çəkmişəm gözümə. Bir də ki, kontur. Eləmə də, Mərvə. Eləmə də. Eləmə də. Ay, yüzün də deyilmək. Sən get buradan, get o bir sotağa. Salam, kızım. Ay, Mərvə, get də, xayiş edirəm. Mərvə, olmadı. Qıdıqlama, qıdıqlama. Sən get, ağıllı balam. Qıdıqlama. Sən mən də hafizəsi çəkməyəm heç. Salam kızlar bir daha. Hə, nə bilim, nə danışdım heç bilmirəm. Heç zat. Yadımdan da çıxdı. Qoy təzədən danışım. Salam kızlar, necəsiz? Mən yaxşıyam, ümid edirəm sizlər də yaxşısınız. Mən bir təmizliklə bağlı videom var idi. Hansı ki o videoda çoxlu rəylər gəlmişdi. Daha doğrusu suallar gəlmişdi ki, Tosoranı neçə almışsınız? Hansı firmadır? Razısınız mı? İstifadəsi necədir və s. Yəni, çox sual gəlmişdi. Və mən qərara gəldim ki, bu haqda bir video çəkim. Əslində, mən bu qərara düz bir il bundan öncə gəlmişdim. Lakin hələ də vaxt tapa bilmirdim onu çəkməyə. İnanırsınız, hər şeyini saxlamışam, istifadə etməmişəm. Bircə, yalnız da, yəni yeri zatı təmizləyən dəqə, Tosoranın özünü istifadə etmişəm. Qalan o qədər onun aksesuarları var. Elə deyirdim ki, bugün sabah çəkəcəm, qoy təzə kimi qalsın da. Və bugün sabah dedim, düz bir ildir. Hətta zəmanətdə bəlkə də bitib, bilmirəm. Deməli, mən bu Tosoranı indi sizə göstərəcəm. Razıyam mı, razı deyiləm mi? Bu barədə ətraflı danışacağım. Əslində, bu firmanın digər Tosoranı da var idi. Hansı ki, o Nagillə işləyirdi və onun vloglarında çəkmişdim. O da çox super idi, çox razı qalmışdım ondan. Amma onu satdım, bu daha profesionaldır. Ona görə onun əvəzindən bunu götürdüm. Bu Nagilsizdir, batareyla işləyir. Razı yamı desəz ki, bu Tosoranın. Acından ölsəm belə, çörək pulumdan kəsərəm, mən bu Tosoranı alaram. Yəni, o dərəcədə rahat bir şeydir də. Yəni, o birisi tosoranlar nədir? Ay Allah, onu həm ağır olur, hara gedirsən, özündən dartırsan, aparırsan, nə bilmə, gəx ora deyir, bura deyir. Yəni, rahat olmur, istifadəsi rahat deyil onların. Ümumiyyətlə, mən bu firmadan razıyam. Yenə də deyirəm, yəni, mən bunu bir ildə istifadə etmişəm artıq. Konkret deyirəm ki, qızlar, yəni, bu hər bir evdə, hər bir xanımın evində bu tosorandan olmalıdır. Bildiyiniz can rahatıdır. Evdə, məsəl üçün, mənim bu əlimdən düşmür bu tosoran. İnanırsınız, bəlkə gündə 10 dəfə evləri təmizləyirəm də. Rahatda axı, məsəl üçün, əvvəllər yerdə nəsə dağılında deyirdim, of, gedim, o birisi tosoranı gətirim, yorulurdum, amma bununla elə deyil. Əlimin altında da dərhal nəsə dağıldısa yerə, məsəl üçün, yemək hazırlayıram, nəsə töküldüsə yerə dərhal götürüb təmizləyirəm. Evin yeri də məndə demək olar ki, həmişə təmiz olur. Yəni, bu tosoranın sayəsində. İndi bildiklərimi sizlərlə bölüşəcəm. Biraz kirlidir bu. Hətta bu yaxınlarda mən bunu yudum. Hər yerini tərtəmiz elədim ki, videosunu çəkəcəm. Bu yaxınlarda deyəndə 2 ay bundan öncə. Elə mən nəyəsə deyirəmsə eləyəcəm, onu eləyə bilmirəm. İndi də istədim ki, təmizləyim. Düşündüm ki, yox günlar, elə belə çək. Əsas odur ki, paylaşa bilərsən. Yaxsa ki, mən bunu yusaydım, yenə də bu qalacaq idi. Ağırlığı ortadır. Yəni, adamın əlini yormur. Bu tosoranın 3 rejimi var.
Bu orta rejimdir. Ən yüksək turba və ən zəifi eko rejimi. Eko rejimdə 1 saat demək olar ki, evi təmizləyə bilərsiniz. Evi deyərkən də düzü evin kvadratından da çox şey asılıdır. Hə, yəni mən demək olar ki, ekonan 2 dəfə evi təmizləyərəm. Avto rejimlə isə 1 dəfə təmizləyərəm hər yeri. Xalça qarışıq. Avto rejimdə, yəni orta rejimdə təxminən bir 20 dəqiqə ərzində təmizləyə bilərik. Amma ən yüksək rejimdə isə 10 dəqiqə təmizləmək olur. Mən təzə-təzə bunu deyirdim. O ən yüksək rejimdə təmizləyirdim evləri. 10 dəqiqə bitirdi, dəli olurdum. Elə peşman olmuşdum ki, deyirdim, "A, bu nədir də? Mən də bunu niyə almışam?" Amma sonradan gördüm ki, yüksək rejimdə yalnız xalçaları təmizləməyə gərək var. Əgər çox kirli olarsa, hə, bir dəfə dərindən təmizləyin. Amma bir söz də deyim, ən zəif rejimdə belə evin bütün tozunu, kirini, tükü, hər şeyi götürür. Ona görə mən yüksəkdə yox, elə orta rejimdə istifadə edirəm. Bu hissəsi batareyadır. İndi birazdan bunları bir-bir çəkib göstərəcəm. Burada belə bir knopkası var. Bunu bloka qoymuram. Çünki mənə belə daha çox sərf eləyir. Haradasa stop etmək istəyirəmsə, dərhal əlimi çəkirəm, dayanır. Belə bir dəfə basırsan, knop şey düşür. Vəsə, belə edirsiniz, avtomatik dayanır. Başlayaq. Nədən? Bu universaldır. Yəni bunun bir özəlliyi var. Özünü rejimə sala bilir. Əgər xalçanın üzərinə çıxarsa, mən bunu avto rejimə qoyuramsa, daha da yüksəlir rejimi. Yəni təmizlənməsi daha da artır. Beyni dərhal tənzimləyə bilir ki, hə, bura poldur, bura xalçadır. Yəni ayırd edə bilir. Üzürlü sayın bu çirkli, kirli görüntüyə görə. Bunu mən yalnız mebellərdə istifadə edirəm. Bir divanda, döşəkdə, taxtın başlığında istifadə edirəm. Hansı ki parçadan olan mebellərdə istifadə olunur. Sərt yerlərdə istifadə olunur. Məsələn, divanın küncüdür, stolların qırağıdır. Və yaxud da ki, baxın, belə yerlərə salıram. Rahatlıqla girir, tərtəmiz eləyir. Allah, bismillah. Nə yaxşı ki, bunu çıxartdım. Oy, zəmanətə qədər yəqin bitib məhəlini çıxardıram. Heç. Bunu bunları çıxartmışam. Bir dənə də belə nasatqası var. İkisi birində belə basırsınız. Sərt yerləri etmək olur. Bu isə şotkalı yeri belə. Və bu isə düzü mən bundan yəqin ki istifadə etmərəm, çünki rahat olmayacaq düşünürəm. İndi birazdan taxaram, göstərərəm sizlərə. Bu isə belə divara vurulur və tozsoranı bura yerləşdirirlər. Hər şeyi çıxartdım. Bunun hamısını sökmüşəm. Çünki yudum kitabçasında bir şey gördüm və mən bunu bir ildir istifadə edirəm. Heç vaxt bunu yumamışam. Halbuki bu 3-4 aydan bir yulmalıdır. Yalnız yulmalıdır. Yəni bunu başqa təmizləyici vasitələr falan vurmaq olmaz. Əslində bir gün gözləmək lazımdır ki, tamamilə nəmi belə çəkilsin. Mən həmişə bunları çıxardırdım, yuyurdum. Ama bunları el vurmadım bunlara. Yalnız bunları yudum. Onu deyəsən bataryası məndə zəifləyib. Yoxsa nədirsə bilmirəm. Aparmalıyam servisə. Çünki bir ildir istifadə edirəm. Dayanmadan hətta. Dedilər ki, deyəsən 100 manata yaxındır bataryası. Gördüyünüz içi bomboş idi. Xalçanın üzərindən çıxanları orta rejimlə elədim.
Xalça da demək olar ki, belə də çox kirli deyildi. Dünən elə toz soranlamışdım, hətta profesional toz sorandan eləmişdim. Ürəyim dəhşət suşu istədi. İndi tək başına hamısını yiyəcəm. Bilməm, siz sevirsiniz suşu yoxsa yox, mənim ürəyim gedir suşudan ötürü. Yəni dəhşət sevirəm, özü çox yiyirəm suşudan. Bu qədəri qaldı, yiyə bilmədim. Sabaha da xoşlanmıram qazım. Mən bildiyimə görə suşunu sabaha saxlamaq olmaz. Yəni heyfdir bunu atmaqdansa, çünki heç cür artıq yiyə bilməyəcəm. Verim qoşu, o da yiyiz. Onda yazıb ki, heç vaxt suşu yeməmişəm. Ver bir görüm necədir. Xanım, siz suşu sifariş vermişdiniz. Buyurun. Yavaş qaqla. Əsas o bunları məncə yiyə bilməyəcəksən də, o suyu var burada. Mənə başa sal, bunları mən bilmirəm. Dayan. Pusnina dolga sladkaya yaga. Rəngli paltarları qoymuşam. Birlikin bu yüyücü tozundan istifadə edirəm. Dəyişiklik eləmək istəyirəm. Çünki uzun zamanda mən bunlardan istifadə edirəm. Yəni, narazı deyiləm. Sadəcə olaraq, Fabrikin həqiqətən, yəni deyərdim ki, 80% təmizlik vasitələrindən razıyam. Bunu daha çox niyə alıram, onu da deyim. Çünki tərkibində çox da belə zərərli maddələr yoxdur. Yəni, allergiya yaratmır dəridə, parçadan birbaşa dəriyə keçən o zərərli maddələr yoxdur. Ona görə elə bunlardan uzun zamanda istifadə edirəm. Sadəcə olaraq, maraq üçün istəyərdim ki, digər firmalardan da alın, bir yoxlayın. Yəni, belə almışam, persil, ariyel, bunlar da istəyirəm. Mərva neyiniyib? Bayaqdan görürəm, qaçır o yana, qaçır bu yana. Baxıb gördüm, boy, mənim ağıllı qızım neyiniyib belə? Bu evə dizayn verib, bəs bu nədir? Gəl, bunu azaldı, hanı çelib, pultanı. Görürəm, Mərva necə dizayn verib evə? Bəh, bəh, hala. Dizaynın adı nədir? Pultanın adı Fles. Nə? Fles, Fles. Önlüyünü də taxıb anasının. Bu nədir? Baxma şəkini budur. Baxma aldım. İndi baxma aldım. Can, maşallah. Həməm şirinim sən də, şirin balamsan. Mama. Hancı? Şamı da bura qoydum. Şamı da ora qoydum. Hə. Mama, bana da gitmedin. Onları da ora qoydun. Bunu, bu var. Vaxtın olanda aboyu da cırarsan. Can, maşallah qızlar, çoxlu maşallah filmlər var ya. Videonu hazırlayarkən baxdım ki, bir məqam var, onu qeyd etməmişəm. Və bu arada 2 gün istifadə etmişəm, bu qədər evdən toz çıxıb. Zaryatqada olarkən bu işləmir, hal-hazırda basıram, işləmir. Zaryatqadan çıxardanda onda o zaman işləyir. Belə bir şey işitmişəm, bilmirəm nə qədər doğrudur bu, amma belə normalda baxanda həqiqətən hətta telefon belə zaryatqada olanda deyirlər ki, tam dolduqdan sonra istifadə etmək lazımdır. Yarımçıq çıxartdıqda bateriyasına ziyan olur, yəni zəifləyir bateriyası. Yəni məndə dəfələrlə olub ki, mən evi təmizləməliyəm və baxmışam ki, zaryatqa yarıya qədər yığılıb, götürüb çıxartmışam və elə-elə evi təmizləmişəm. Bəlkə də ona görə mənim zaryatqam belə zəiflədi. Ucuz variantları da var. Yəni, mən çox eşitmişəm ki, narazı olanlar olub ki, zəifdir, xoşumuza gəlmədi. Zaryatqanı bu 4 saata yığır. Bu tosoranla bağlı başqa bir sualınız olarsa, mən də bunun cavabını bilərəmsə, sevə-sevə sizlər üçün cavablayaram. Oldu bu qədər, hələlik.